Salam əziz tələbələr, bugünkü dərsimiz qüvvət sıralarından aiddir və misal nümunələrinə baxacaq. Keçən dərsimizdə qüvvət sıraları haqqında qısa bir məlumat vermişdik. İndi isə qüvvət sıralarına aid misal nümunələrinə baxaq. Qüvvət sıralarının içərisində ədədi sıralardan da danışmışdı. Əvvəlcə ədədi sıranın cəmindən bəhs eləyək. İlk öncə baxaq elə birinci misala. Deməli, cəm işarəsi. Deməli, n bərabərdir 1-dən sonsuzluğa kimi və deməli, məxrəcində n kvadratı, buraq n plus 1-in kvadratı, sürətində də 2n plus 1-dir. Sırasının cəmini tapın. Həmin bu cəmi soruşur. İndi əvvəlcə verilmiş deməli bu sıranı, yəni cəm işarəsi n bərabərdir 1-dən müsbət sonsuzluğa kimi n kvadratı, bura n plus 1-in mərtəcə kvadratı, sürətində 2n plus 1 bərabərdir. Bu sıranın cəmini aşağıdakı kimi yazaq. Yəni, qiymətləri yerinə yazmaqla, məsələn, bir dəfə yenə bir verməklə, birin kvadratı vuraq, deməli, ikinin kvadratı, sürətində də 3, üstə gələk, deməli, ikinin kvadratı vuraq, üçün kvadratı, sürətində 5, üstə gələk, üçün kvadratı vuraq, dördün kvadratı, sürətində 7, üstə gələk və s. Üstə gələk, deməli, n-in kvadratı, vuraq, n plus 1-in mərtəcə kvadratı, sürətində də 2n, üstə gələk 1. O da bərabərdir. Təbii ki, burada, deməli, və s. olacaq. Və s. bərabərdir. İndi, bu sıranın SN xüsusi cəmini yazaq və onu tapaq. SN-i yazmaq üçün, deməli, SN bərabərdir. Xüsusi cəmimiz nə olacaq? 1-in kvadratı, vuraq 2-nin kvadratı, sürətdə 3, üstə gələk, 2-nin kvadratı, vuraq 3-ün kvadratı, sürətində 5, üstə gələk, 3'ün kvadratı, bırak 4'ün kvadratı, sürətində 7, üstə gələk və s. Üstə gələk, n'in kvadratı, bırak n plus 1'in mərtəcə kvadratı, sürətində, deməli, 2n, üstə gələk 1. İndi, buradan a'ni təyin edək. Deməli, a'nimiz nəyə bərabər olacaq? A n bərabərdir, yəni n-ci həddin düsturu. Deməli, n-in kvadratı, vuraq, n plus 1-in mərtəcə kvadratı, sürətində 2n, üstə gələk 1. Və bu cəmi də parçalayaq. Yəni, ayrı-ayrı kəsirlərin fərqi kimi göstərək. O da olacaq, n-in kvadratı çıxaq. Deməli, n üstə gələk 1-in kvadratında 1. İndi bu cəmlərə uyğun hər birini dənə-dənə yazaq. Yəni A1 bərabərdir. Nə olacaq? Deməli, 1-in kvadratı vuraq 2-nin kvadratında 3. O da bərabərdir. Nə olacaq? Deməli, 1-in kvadratında 1 çıxaq 2-nin kvadratında 1. Sonra buna uyğun A2-ni yazaq. A2 bərabərdir 2-nin kvadratı, vuraq 3-ün kvadratı, sürətdə 5. O da bərabərdir. 2-nin kvadratında 1, çıxaq 3-ün kvadratında 1. Sonra növbəti 3-cü həddi yazaq. A3 bərabərdir. Deməli, 3-ün kvadratı, vuraq 4-ün kvadratında 7 bərabərdir. 3-ün kvadratında 1 çıxaq 4'ün kvadratında 1 və s. deyək. Bu cəm bu qayda ilə belə davam eləsin. Sonra a n minus 1-i tapaq. A n minus 1
beraberdi. Bu ne olacak? N minus 1'in kvadratında 1 çarp N'in kvadratında 1 ve nihayet A N'i tapa. A'nımız neye beraber idi? 1 bölü N'in kvadratı çarp yani 1 bölü N minus 1'in kvadratı. Şimdi bunları cemleyek. Bunları böyle taraf tarafa toplasak ne alarak? Yani Sn beraberdi. A1 üstelik A2 üstelik A3 üstelik vesaire üstelik demeli An minus 1 üstelik An ve o da beraberdi. Bunlar da yazsa 1 bölü 1'in kvadratı çıkar. 1 bölü 2'nin kvadratı üstelik 1 bölü 2'nin kvadratının çıkar. 1 bölü 3'ün kvadratı üstelik demeli 1 bölü 3'ün kvadratı çıkar. 1 bölü 4'ün kvadratı üstelik vesaire üstelik demeli 1 bölü en çıkar 1'in kvadratı çıkar. 1 bölü n'in kvadratı üstelik 1 bölü n'in kvadratı çıkar. 1 bölü n plus 1'in mörteze kvadratı. Ve bunları da ıslah edersek ve yerde ne kalacak? Yerde kalacak bize. 1 bölü 1'in kvadratı ile 1'i verecek bize. 1 çıkar. 1 bölü n plus 1'in mörteze kvadratı. Ve bu da bize neyi verecek? Demeli bu S'ini almışıq da belə. Şimdi S'in cəmini tapmaq üçün, S cəmini tapmaq üçün limit vəziyyətini keçər. Limit N yaxınlaşır müsbət sonsuzluğa. Sn bərabərdir. Deməli, limit N yaxınlaşır sonsuzluğa. 1 çıxa 1 bölək N plus 1'in mörtəzə kvadratı. Ve tabii ki bunun da limiti 1'e beraber olacak. Yani S cəmimiz ne oldu? 1. Cevap olarak ise böyle yazacağım. Cevap 2 nokta. Cevapta ne yazacağım? Sıra yığılır. Sıra yığılır. Yığılır. Ve cəmi 1'e beraberdir. Yani S beraberdir 1. İndi keçək növbəti suala. Yəqin ki yazmışsınız. İndi keçək. Videonu saxlayıb da yaza bilərsiniz. İndi keçək növbəti. İndi məsələn üçüncüyə baxaq. Yenə sıralarla bağlı, ədədi sırayla bağlı. Deyir, koşu əlamətindən istifadə edərək cəm işarəsi deməli N bərabərdir 1-dən müsbət sonsuzluğa kimi kəs xətt çəkirik. 5n kvadratında üstəgələk 2n üstəgələk 1. Sürətində isə 2n kvadratı üstəgələk 2n üstəgələk 1. Qüvvətində də n. Sırasının yığılmasını araşdırın. Koşu əlaməti nə deyirdi? Deyirdi ki, limit n yaxınlaşır sonsuzluğa kök hatta n-ci dərəcədən a n bərabərdir hər hansı k ədədinə. Və k kiçikdir 1 olarsa, k kiçikdir 1 olarsa sıra yığılır. K böyükdür 1 olarsa sıra dağılır. İndi görək buradan nə edəyərik. Deməli, a-n-i tapsaq, a-n nəyə bərabər olacaq? Deməli, 5n kvadratı üstəgələk 2n üstəgələk 1-də 2n kvadratı üstəgələk 2n üstəgələk 1 qüvvətində də n. İndi bunu k-sını tapaq. Deməli, k bərabərdir limit
En yakınlaşır sonsuzluğa. Çök hatta en ince dereceden 5 en kvadratı üste gelen 2 en üste gelen 1 surette de 2 en kvadratı üste gelen 2 en üste gelen 1 de üstü en eninci derecenin kuvvet üstü en silah onlar, ihsar onlar. Burada kalır bize limit. En yakınlaşır sonsuzluğa. Mehrezde kalır 5 en kvadratı üste gelen 2 en üste gelen 1. Sürette de kalır 2 en kvadratı üste gelen 2 en üste gelen 1. Ve buranın da her tarafını en kvadratına bölsek ne olacak? Limit en yakınlaşır sonsuzluğa. Demeli 2 üste gelen 2 bölek en üste gelen 1 bölek en kvadratı. Mehrezde de kalacak 5 üste gelen 2 bölek en üste gelen 1 bölek en kvadratı. Bunun da limiti tabii ki 5'te 2 gelecek. Ve 5'te 2 de birden küçüktür. Demeli sıra yığılır. Geçir indi 4. suala. 4. sualda ne deyirik? Deyirik dalan beri alamətindən istifadə edərək cəm işarəsi verib bizə. Cəm işarəsi en bərabərdir. Birdən sonsuzluğa kimi 11'de 10 üstü en bırak en üstü 5. Sırasının yığılmasını araştırın diyor. Daran bir alametinde ne deyirdi? Limit en yakınlaşır sonsuzluğa. A en üste gelen 1 bölü A en beraberdi D. Ve burada şartlar koyduk. D küçüktür 1 olduqda sıra yığılır. D böyüktür 1 olduqda sıra dağılır. İndi burada ayinimiz neye beraber olacak? 11'de 10 üstü en vurak en üstü 5. İndi burada A en plus 1'i de təyin etsək. Deməli 11'de 10 üstü en plus 1 vurak en plus 5'te en plus 1 üstü en plus 1 üstü 5. Bu bir ədədidir. Aha. İndi onu da parçalasaq. 11'de 10 vurak 11'de 10 üstü en vurak en plus 1 üstü 5. İndi burada D'ni təyin edək. Limit en yakınlaşır sonsuzluğa. A en üstte gelen 1 bölek A en. O da beraberdi. Limit en yakınlaşır sonsuzluğa. Kıymetleri getirip yazsak yerine 11'de 10. Bırak. 11'de 10 üstü en bırak. En plus 1 üstü 5 bölek. 11'de 10 üstü en bırak. En üstü 5. Burada 11'de 10 üstü enleri ihsar edersek kalacak ne? 11'de 10'u da karşıya geçirsek kalacak limit en yakınlaşır sonsuzluğa ve kuvvetlerin nispetten aylar nispetten kuvvetlerin nispetin kuvvetine beraberdi. Yani n plus 1 bölü n'in üstü 5. Tabii ki burada da cevap 1 edilecek. 1'i de 11'de 10'a vuranda ile 11'de 10. 11'de 10 da tabii ki birden küçük olduğuna göre demeli bu sıramızda yığılacaktır. Şimdi keçək növbəti xassəyə. Deməli,
Daha doğrusu növbəti misala. İndi bunu da silirəm. Aha. İndi baxaq 5-ci misala. 5-ci misalda görə nə deyir? Deməli, cəm işarəsi n bərabərdir 1-dən müsbət sonsuza kimi 1 bölək n-in kvadratını vuraq. X çıxaq 2-nin üstü n. Təbii ki, artıq bu qüvvət sırasıdır. Sıranın dil yığılmasını araşdırın. Yığılma radiusunu tapın və yığılma intervalını tapın deyir. Deməli, verilmiş bu sıranı, həmin bu sıranı. Deməli, nə tər göstərə bilərik? Ayrı-ayrı cəmin funksiyası kimi də. Kimi göstərə bilsək, yəni 1 bölək, 1-in kvadratı vuraq. Deməli, x çıxaq 2, sonra üstə gələk 1 bölək 2-nin kvadratı vuraq, x çıxaq 2-nin üstü 2, üstə gələk 1 bölək 3-ün kvadratı vuraq, x çıxaq 2-nin kubu, üstə gələk və s. üstə gələk 1 bölək n-in kvadratı vuraq, x çıxaq 2 üstü n, üstə gələk və s. Təbii ki, bunu cəm şəklində yazsaq, burada nə olacaqdır? A1-imiz, yəni birinci həddimiz 1, A2-imiz, yəni ikinci həddimiz 1 bölək n 2-nin kvadratı, sonra A3-ümüz 1 bölək 3'ün kvadratı, sonra vesaire. AN'imiz ne olacak onda? AN'imiz de olacak 1 bölü N'in kvadratı. Onda AN plus 1'imiz ne olacak? O da olacak 1 bölü N plus 1'in kvadratı. Şimdi burada bu sıranın yığılma radyusunu eğer beraberdi, deməli, D'Alembert əlamətindən tapacağın, amma qüvvət sırası üçün D'Alembert əlaməti. Qüvvət sırası üçün D'Alembert əlaməti nətər idi? Limit n yaxınlaşır sonsuzluğa. Modulda a n bölək a n plus 1, yəni tərsi. O da bərabərdir. Deməli, limit n yaxınlaşır sonsuzluğa. Limit n yaxınlaşır sonsuzluğa. Deməli, indi bunu nətər yazaq? Kəs xətt çəkək. 1 bölək n-in kvadratı bölək 1 bölək n plus 1-in mərtəcə kvadratı. O da bərabərdir. Limit n yaxınlaşır sonsuzluğa. Mərtəcə açarıq. N plus 1-i surətdə yazarıq. N-i də məxrəcə. Təbii ki, bunun da limiti 1 olacaq. Çünki 1 verir. Ətrafını ilə böləndə o da 1-i verəcək. Deməli, yığılma radiusu R bərabərdir 1-dir. Sıranın yığılma intervalını modulda x çıxaq A, deməli, kiçikdir R düsturuna əsasını taparıq. Və buradan modulda x çıxaq 2 kiçikdir 1 yazsaq və buradan modula görə açsaq x çıxaq 2 böyükdür mənfi 1-dən, kiçikdir 1-dən. Hər tərəfini 2 əlavə eləsək 1-dən böyük, 3-dən kiçik olacaq. Və deməli sıranın yığılma intervalı 1-3 intervalıdır. 1-3 intervalıdır. İndi intervalın uclarında sıranın yığılmasını aydınlaşdıraq. İndi uc nöqtələrdə aydınlaşdırmaq üçün əvvəlcə 1 yazaq yerinə. Deməli 1 yazsaq, mənfi 1, üstə gələk 1 bölək 2 kvadratı, sonra çıxaq 1 bölək 3-ün kvadratı, üstə gələk 1 bölək 4-ün kvadratı, çıxaq və s. Sırası mütləq yığılır.
İndi x bu x beraberdi bir vəziyyətiydi. İndi baxaq x beraberdi 3 vəziyyətinə. İndi 3 aparıq yazsaq yerinə nə olacaq? 1 üstə gələk 1 bölək 2-nin kvadratı üstə gələk 1 bölək 3-ün kvadratı üstə gələk 1 bölək 4-ün kvadratı üstə gələk vəsait. Burada da sıra yenə yığılır. Deməli, sıranın yığılma intervalı isə x böyük bərabərdir 1-dən, kiçik bərabərdir 3-dən. Və ümumi belə bir cavab yaza bilərik ki, cavab 2 nöqtə. Cavabda nə yaza bilərik? Sıra yığılır və r bərabərdir 1, yığılma radiusu 1-dir. Və yığılma intervalı isə x 1-dən böyük bərabər, 3-dən kiçik. İndi nəzər yetirək növbəti misala. Bunları yenə silirəm. 6-cı misala nəzər yetirək. 6-cı misalda bizə belə bir funksiya verifdir. X kubu çıxaq 2x kvadratı çıxaq 5x çıxaq 2 funksiyasını deyir x plus 4'ün qüvvətləri sırasına ayırın. Qüvvətləri sırasına ayırmaq üçün deməli Maclaurin sırasını və üzr istəyirəm Taylor sırasını xatırlamaq lazımdır. Fx bərabərdir. Nətərdir Taylor sırası? f(x) 0 üstə gələk f x 0 bölək 1 faktorial vuraq x çıxaq x 0 üstə gələk f ikinci tərtib törəmə x 0 bölək 2 faktorial vuraq x çıxaq x 0 kvadratı üstə gələk deməli f 3 x 0 bölək 3 faktorial vuraq x çıxaq x 0 üstü 3 üstə gələk vəsər üstə gələk f n-ci tərtib törəmə x 0 bölək n faktorial vuraq x çıxaq x 0 üstü n üstə gələk və s. Taylor düsturundan istifadə edək və burada bilirik ki x plus 4 bərabərdir 0-ını tapsa buradan x 0-ı neçə tapacağın? Mənfi 4. Bu bizim oldu x 0-ımız. İndi burada f x'imizi müəyyən eləyək. F x'imiz nə olacaq? X kubu çıxaq 2 x kvadratı çıxaq 5 x deməli çıxaq 2 və buradan f 4'ü təyin et. F mənfi 4'ü təyin etsək. F mənfi 4 bərabərdir. Mənfi 4'ün kubu çıxaq 2 vuraq mənfi 4'ün kvadratı çıxaq 5 vuraq mənfi 4 çıxaq 2 o da bərabərdir o nəyə bərabər olacaq mənfi 64 çıxaq 32 üstə gələk 20 çıxaq 2 o da bərabərdir mənfi 70 8 eləyəcək. Və buradan da f mənfi 4 bərabərdir nə olacaq? Deməli mənfi 78. İndi keçək f x'i tapmağa. F x'i tapmaq üçün x kubunun törəməsi 3x kvadratı çıxaq. 2 dəfə 2-nin 4x çıxaq. 5 kimi təyin edəyirik. Və buradan f mənfi 4'ü təyin edək. O da bərabərdir. 3 vuraq mənfi 4'ün
kvadratı çax 4 vurak mənfi 4 çax 5. O da beraberdi mənfi 48 üstüne gelerek 16 o da çax 5. Bu da bize 59 ədədini verecek. Deməli f işdirir mənfi 4 bərabərdir 59'a. İndi keçək f ikinci tərtib döyməyi eksi tapaq. İkinci tərtib döyməni tapmaq üçün 3 dəfə 2-nin 6 6x çıxaq 4 və buradan f 2 işdirir mənfi 4'ü təyin edək. F 2 işdirir mənfi 4 təyin etmək üçün 6 vuraq mənfi 4 çıxaq 4 o da bərabərdir mənfi 24 çıxaq 4 o da bərabərdir mənfi 28'e. Və buradan da F ikinci tərtib törəmə mənfi 4 bərabərdir mənfi 28'e. İndi keçək üçüncü tərtib törəməni tapaq. F 3 işdirir x bərabərdir. Təbii ki, bunun da törəməsi 6 eləyəcək. Və deməli F üçüncü tərtib törəmə 6 bərabərdir 6'ya. Və dördüncü tərtib törəmə təbii ki 0 eləyəcək. Və bu da sabit bir ədəddir. Bundan sonrakılar 0'a çevriləcək. Tapılmış bu qiymətləri Taylor düsturundan yerinə yazaq indi. Yerinə yazsaq deməli F x bərabərdir mənfi 78 üstə gələk 59 bölək 1 faktorial vuraq x üstə gələk 4 üstə gələk mənfi 28 bölək 2 faktorial vuraq x üstə gələk 4'ün kvadratı üstə gələk 6 bölək 3 faktorial vuraq x üstə gələk 4'ün kubu. Və bunu biraz da sadələşdirsək, fx bərabərdir, deməli, mənfi 78, üstəgələk 59 vuraq, x üstəgələk 4, çıxaq 14 vuraq, x üstəgələk 4'ün kvadratı, üstəgələk x üstəgələk 4 deməli kubu olacaq. İndi bunun ikinci üsulla nə tər həlli ola bilər? Ona nəzər yetirək. Buna birinci üsul yazaq. Bu olsun birinci üsul. İkinci üsul isə Taylor düstursuz. Yəni məntiqi mühakimə ilə fikir irəli sürə bilərik ki, burada nə tərcih edə bilərik? F(x) bərabərdir x kubu çıxaq 2x kvadratı çıxaq 5x çıxaq 2. O da bərabərdir. Burada bu prosesi belə davam edə bilərik. 4 əlavə edib 4 çıxsaq yenə eyni bərabərliyi alınacaq. Hər dəfə çıxaq 2 vuraq x üstə gələk 4 çıxaq 4 kvadratı çıxaq 5 vuraq x üstə gələk 4 çıxaq 4 və çıxaq 2 o da bərabərdir. İndi birincini kublar fərqi düsturuna görə açsaq ki, ifadənin fərqinin kubu bərabərdir. Birincinin kubu, yəni x üstəgələk 4'ün kubu çıxaq. Birincinin kvadratı ilə ikincinin hasilinin 3 misli, yəni x üstəgələk 4'ün kvadratı vuraq 4. Sonra üstəgələk birinci ilə ikincinin kvadratının hasilinin 3 misli, yəni 3 vuraq x plus 4 vuraq 4'ün kvadratı
Ve nihayet vaxt ikincinin kubu. Sonra ikinci ifadəni iki fərq, ifadənin fərqinin kvadratı kimi açsaq, çıxaq 2 vuraq, mərtəzəni düz mərtəzə açaq. Aha, x üstə gələk 4'ün kvadratı çıxaq. Deməli, hasilin 2 misli, yəni 2 vuraq, x plus 4 vuraq, 4. Üstə gələk 4'ün kvadratı. Onu da bağlasaq, çıxaq, 5 vuraq, x üstə gələk 4 vuraq, yox, üstə gələk 5 vuraq, 4, o da çıxaq, 2, o da bərabərdir. İndi bunu yenə də sadələşdirsək, x üstə gələk 4'ün kubu, çıxaq, 12 vuraq, x plus 4'ün kvadratı, üstə gələk 48 vuraq, x üstə gələk 4, çıxaq 64, çıxaq 2 vuraq, x üstə gələk 4'ün kvadratı, üstə gələk 16 vuraq, x üstə gələk 4, çıxaq 32 və çıxaq 5 vuraq, x üstə gələk 4 və üstə gələk 18. 16 üstə gələk 2, 18. O da bərabərdir. X çıxaq, x üstə gələk, üzr istəyirəm. X üstə gələk 4'ün kubu, çıxaq 14, bıraq x üstə gələk 4'ün kvadratı, üstə gələk 59, bıraq x üstə gələk 4, çıxaq 78. Və nəhayət bu iki üsulun da fikrini cəmləsək, cavabımızı nətər yaza bilərik? Cavab 2 nöqtə. Deməli, fx bərabərdir mənfi 78 üstə gələk 59 vıraq x üstə gələk 4 çıxaq 14 vıraq x üstə gələk 4'ün kvadratı üstə gələk x üstə gələk 4'ün kubu. Və bunu belə də yaza bilərik. İndi keçək növbəti misala. Növbəti 7-ci misalda görək nədən bəhs edir. Deməli, bizə cəm verib. Cəmi təbii ki, indi inteqrallama və yaxud da diferensiyallama yolu ilə cəmlərin hesablanması prosesinə nəzər yetirəcəyik. X üstə gələk x kvadratı bölək 2 üstə gələk x kubu bölək 3 üstə gələk və s. üstə gələk x üstü n bölək n üstə gələk və s. İndi bunları cəmləsək. Sıranın əvvəlcə əmsallarını təyin edək. Əmsallarını an bərabərdir 1 bölək n düsturundan hesaplandığı üçün bu cəmlərin əmsalları və bu sıranda yığılma radiusunu r bərabərdir limit n yaxınlaşır sonsuzluğa deməli modulda an bölək an üstə gələk 1 deməli dalan bir düsturuna görə tapsaq və 1 taparıq təbii ki. Burada an plus 1'i 1 bölək n plus 1 kimi nəzərə alsaq və nisbətə alsaq görərik ki, bu cəm 1 eləyəcək. Və deməli sıramız modulda x kiçikdir 1 olduqda yığılır. Yəni x daxildir, mənfi 1, 1 intervalı üçün uzlarda yığılır. Olub olmadığını aydınlaşdırmaq üçün, yəni uz nöqtələrdə də
yığılan olup olmadığını araştırmak için əvvəlcə x bərabər deyil, mənfi 1 versək. Hard x yeri yerine mənfi 1 yazırıq. Onda olur, mənfi 1, üstə gələk, 2'de 1, çıxaq 3'de 1, üstə gələk vs. Üstə gələk, mənfi 1 üstü n, bölək n. Tabii ki bu şekilde düşür ve bu sıra şartı yığılan sıra olur. İndi x beraberdi bir vəziyyətinə baxaq. X beraberdi bir vəziyyətində isə bir üstə gələk, 2'de bir üstə gələk, 3'de bir üstə gələk vs. Üstə gələk, n'de bir şəklindən düşür ve bu sıra harmonik sıra olduğu için dağılır. Deməli, sıranın yığılma intervalı x böyük bərabərdir mənfi birdən, kiçikdir birdən. Sıranın cəmini isə sx ile işarə edib onu x böyük bərabərdir mənfi bir, kiçikdir bir intervalında hədbəhəd diferensiyallayaq. Deməli, sx-ə nə deyək? Sx bərabərdir x üstə gələk, x kvadratı bölək 2, üstə gələk, x kubu bölək 3, üstə gələk, vəsər, üstə gələk, x üstü n bölək n, üstə gələk, vəsər. İndi bunun hər tərəfini diferensiyel yaxı, yəni s iştirik x-i təyin edək. S iştirik x bərabərdir nə olacaq? X'in törəməsi 1, x kvadratın törəməsi 2, x 2 ilə ekstra edəcək x qalacaq. X kubun törəməsi 3, x kvadratı 3-dən de ekstra edəcək qalacaq x kvadratı. Üstə gələk və s. Üstə gələk x üstü n minus 1 qalacaq nəhayət sonda. Üstə gələk və s. Alınan bu sırayla deməli x böyük bölgede mənfi bir kiçikli bir intervalında sonsuz azalan həndəsi silsilə olduğu üçün həmin bu silsilənin cəmi s nəyə bərabər idi? B1 bölək 1 çıxaq Q düsturuna. Düsturuna görə s iştirik x'imiz nəyə bərabər olacaq? S iştirik x'imiz bərabərdir 1 bölək 1 çıxaq x'ə bərabər olacaq. Və buradan da B1'miz nə olacaq? 1, Q'umuz da ne olacak? X. Hemen bu düstura göre 1 bölü 1 çay X olacak. İndi her tarafını integrallayaq. Yani evvelki vəziyyətinə qaytaraq. SX beraberdi. İnteqral. S iştirik X. DX beraberdi. İnteqral. DX bölü 1 çay X. Burada mənfi 1 yaradacağımıza göre karşıya mənfi veririk. Mənfi integral d 1 çıxaq x bölək 1 çıxaq x. Bu da bize ln funksiyasını verecek. Yani mənfi ln modulda 1 çıxaq x. Ve cevabımız olacak ne? Cevabımız olacak böyle. Deməli sx bərabərdir mənfi ln modulda 1 çıxaq x ve yığılma intervalımız mənfi 1'den 1 aralığa. İndi keçək 8-ci suala. 8-ci sualda bizə növbəti cəm verir. X üstə gələk x kubu bölək 3 üstə gələk x üstü 5 bölək 5 üstə gələk vəsar üstə gələk x üstü 2n çıxaq 1 bölək 2n çıxaq 1 üstə gələk vəsar. Burada tabii ki a-nimiz nəyə bərabər olacaq? 1 bölək 2n çıxaq 1'e. Və yığılma radiusumuzu tapmaq için a-n plus 1'i de təyin etsək. O da nə olacaq? 2n üstə gələk 1 və yenə dalan bel əlamətinə görə limit n yaxınlaşır sonsuzluğa.
Modulda an bölək an plus 1'i tn edəcək ve bunu yine hesaplasaq eyni nəticəyə gələcək, yəni 1 alacaq. Ve deməli sıra x büyükdür mənfi 1, kiçikdir 1 intervalında yığılır. Sıranın uclarında isə dağılır. Sıranın da deyirik ki, sıranın isə cəmini, yəni bax bu cəmi, bu gördüyünüz cəmi, SX-dən işarələsək, SX-dən işarələsək və hər tərəfini diferensiallasaq nə alarıq? S-x bərabərdir. 1 üstəgələ x kvadratı, üstəgələk x üstü 4, üstəgələk vəsait, üstəgələk x üstü 2n çıxaq, 2 alarıq. Alınan axırıncı sıra isə x böyükdür mənfi 1, kiçikdir 1 olduğu üçün sonsuz azalan həndəsi silsilədir. Sonsuz azalan həndəsi silsilədə b1-imiz 1, q-umuz isə x kvadratı olacaq təbii ki. Və buna görə də s-x'imizi hesaplasaq nə olacaq? 1 bölək 1 çıxaq x kvadratı. İndi bu hər tərəfini təzdən inteqrallasaq, yəni sx-i tapmaq üçün sx bərabərdir inteqral s-x dx bərabərdir integral dx bölək 1 çıxaq x kvadratı. Və burada necə alarıq? Təbii ki, bu elenin düsturudur və nə cür hesablanırdı? 2'de 1 vuraq elen modulda 1 üstəgələk x bölək 1 çıxaq x şəklində hesablanırdı. Və deməli cavabımız nə olacaq? Cavabımız olacaq belə. Deməli S x bərabərdir 2'de 1 vuraq ln modulda 1 üstəgələk x bölək 1 çıxaq x və intervalımız nə olacaq? X böyükdür mənfi 1 kiçikdir 1. İndi keçək növbəti sıraya. Növbəti sıradan bəhs edək. Deməli, 9-cu. 9-cu da belə bir sıra verib, bir üstəgələk x kvadratı bölək 2 faktorial üstəgələk x üstü 4 bölək 4 faktorial üstəgələk və s. üstəgələk x üstü 2n çıxaq 2 məxrəzdə 2n çıxaq 2 faktorial üstəgələk və s. Deməli, yenə burada aynımızı təyin etsək, aynımız nə olacaq? 1 bölək 2n çıxaq 2 faktorial. Və burada an plus 1'i de təyin etsək, an plus 1 burada nə olacaq? 2n faktorial. Və r'i təyin etsək, yığılma intervalını, özür istəyirəm, radiusunu, limit n yaxınlaşır sonsuzluğa. Təbii ki, burada da D'Alembert əlamətindən istifadə edəcəyik. An plus 1 və o da bərabərdir. Deməli, limit n yaxınlaşır sonsuzluğa. Deməli, 1 bölək 2n çıxaq 2 faktorial bölək 1 bölək 2n faktorial. O da bərabərdir. Limit n yaxınlaşır sonsuzluğa. Deməli, 2n faktorial bölək 2n çıxaq 2 faktorial. Və bunu da parçalasaq, limit
En yakınlaşır sonsuzluğa. 2n çarp 2 faktöriyel bırak. 2n çarp 1 bırak. 2n bölek 2n çarp 2 faktöriyel. Bunlar da ixtisar geçsem kalacak bize ne? Limit en yakınlaşır sonsuzluğa 2n bırak 2n çarp 1. O da beraberdi tabii ki sonsuzluğa. Ve demeli verilen sıra bütün ədəd oxunda yığılır. Çünkü səbəbini izah edək. Limit. En yakınlaşır sonsuzluğa an. O da beraberdi limit. En yakınlaşır sonsuzluğa 1 bölək 2n çarp 2 faktoriyal. O da beraberdi sıfıra. İndi sıraya s-x desək ve her tarafını 2 dəfə diferensiyalayaq. Bir dəfə diferensiyallasaq x bərabərdir. Nə alarıq? X üstə gələk. Deməli x üstə gələk. X kubu bölək 3 faktorial üstə gələk. X üstü 5 bölək 5 faktorial üstə gələk vəsait üstə gələk x üstü 2n çarx 1 bölək 2n çarx 1 faktorial üstə gələk vəsait. Və növbəti ikinci dəfə diferensiallayaq. S2x bərabərdir. Bu dəfə nə alırıq? 1 üstə gələk x kvadratı bölək 2 faktorial üstə gələk x üstü 4 bölək 4 faktoriyal üstə gələk vəsait üstə gələk x üstü 2n bölək 2n faktoriyal. Və y üstü x funksiyasını xatırlayaq. Y üstü x nətər idi? 1 üstə gələk x bölək 1 faktoriyal üstə gələk x kvadratı bölək 2 faktoriyal üstə gələk x kubu bölək 3 faktoriyal üstə gələk x üstü 4 bölək 4 faktoriyal üstə gələk vəsait. Və y üstü mənfi x-i xatırlayaq. Bərabərdir 1. Təbii ki, çıxaq olacaq. Çünki x-in yerinə hard x görürük, yerinə mənfi x yazırıq. X bölək 1 faktorial üstə gələk x kvadratı bölək 2 faktorial çıxaq. Tək funksiyalarda mənfini qarşıya çıxarırız. Cüf funksiyalarda mənfini udacaq, loru dildə desək. X 4 bölək 4 faktorial üstə gələk vəsait. Və bunları tərəf-tərəfə toplayaq. Tərəf-tərəfə toplasaq nə alarıq? Deməli y üstü x üstə gələk y üstü mənfi x. O da bərabər. Bir üstə bir gəlsin. Belə deyək də hər birindən 2 dənə alarıq. Bunlar islah olunar. Hər birindən 2 dənə alarıq. 2 vuraq. 1 üstə gələk. X kvadratı bölək 2 faktorial üstə gələk. X üstü 4 bölək 4 faktorial üstə gələk vəsait. Və hər tərəfini 2-yə bölsək, y üstü x, üstə gələk y üstü mənfi x, bölək 2, belə bir funksiya alırıq. 1 üstə gələk, x kvadratı bölək 2 faktorial, üstə gələk, x üstü 4, bölək 4 faktorial, üstə gələk vs. Bu, bizə xüsusi bir ifadəni verəcək. Kosinüs hiperbolik x-i. Deməli, bizim bu cəmimiz kosinüs hiperbolik x-ə bərabərdir. Kosinüs hiperbolik x Taylor sırasına ayrılışır. 1 üstə gələk, x kvadratı bölək 2 faktoriyal, üstə gələk x üstü 4 bölək 4 faktoriyal, üstə gələk vəsait. Gətirib bax bunu bu cəmdə nəzərə alacağıq.
Tabii ki vesaire burada. Üstte gelen vesaire. O da beraberdi. Kosinüs hiperbolik x'e. Şimdi dümeli ne aldı? S çiştirik x beraberdi. Kosinüs hiperbolik x. Şimdi buradan S çiştirik x'e kayıtmak için S çiştirik x'e kayıtmak için bir defa integrallayarak. Yani integral S çiştirik x dx beraberdi integral kosinüs hiperbolik x dx üstte beraberdi sinüs hiperbolik x üstte gele s1. Yine düsturları hatırlayalım. Demek sinüs hiperbolik x'imiz neye beraber idi? Y üstü x çıx y üstü menfi x'e. Kosinüs hiperbolik x'imiz neye beraber olmuştu? Böyle içiydi burada. Y üstü x üstte gele y üstü menfi x böyle içi. Bu düsturları bilmek lazımdı. Aha. Şimdi yeniden integrallasak bu defa sx'i taparız. Sx beraberdi. Demeli yeniden integrallasak integral s x d x o da beraberdi integral demeli sinüs hiperbolik x üstte gele s 1 d x o da beraberdi kosinüs hiperbolik x üstte gele s 1 x üstte gele s 2. Şimdi ihtiyari S1 ve S2 sabitlerini tapmak için demeli S0 beraberdi 1 ve S'tir 0 beraberdi 0. Başlangıç Cauchy şartlarından istifade edelim. Bu zaman evvelce S'tir 0'ı tapsa demeli S'tir'i harda tapmıştık? S'tir x'e. Bak burada. Bak bu. Bu S'tir x'imizdi. Bak burada getirip yerine nazar alalım. Kosinüs hiperbolik 0 üstte gele S1 beraberdi 0'a. Ve buradan da kosinüs hiperbolik burada bir yer alalım. Sinüs hiperbolik 0 neye vereceğiz? Y üstü 0, 1. Y üstü menfi x de 0, 1. 1'den 1 çıkan da 0. Demek ki 0'ı vereceğim. Demek burada nazar alsak 0 üstte gelen S1 beraber de 0'a ve buradan da S1 beraber de 0 alalım. Şimdi S 0'a nazar yetirelim. S 0'a nazar yetmek için kosinüs hiperbolik 0. Üste gele 0 vurak 0. Üste gele S2 beraberdi 1'e. Buradan da kosinüs hiperbolik x'ten alacağız. Kosinüs hiperbolik 0'da. Y üstü 0 1. Y üstü menfi 0'da 1. 1 üstü 1 cinde 2. Çinde 2'ye bölündü 1. O da olacak 1. Demek 1 üste gele S2 o da beraberdi 1'e. Ve buradan da S2 de beraberdi sıfıra alalım. Ve demeli fikrimizi ümumiləşdirsək S2 beraberdi ne olacak? Kosinüs hiperbolik X alınacak. Ve düsturumuzu cevabımızı yazsa cevabımız ne olacak? S2 beraberdi kosinüs hiperbolik X kosinüs hiperbolik X ve yığılma intervalımız ise x çiçekti, modulda x derdi için modulda x çiçekti, çiçekti, müsbət sonsuzluk. Şimdi çeçe növbəti 10. sağla. Şimdi 10. sualda ne deyir? X kubu bölək 3 faktoriyal, yox 3, tercih 3. Üstə gələk, x üstü deməli 7 bölək 7 üstə gələk və s. Üstə gələk
X üstü 4n çıx 1 bölək 4n çıx 1 üstə gələk və s. İndi burada a-n-i tapsaq n-in cəhəti 1 bölək 4n çıxaq 1 olar. An plus 1'i tapsaq, An plus 1'i tapsaq, bu ne olacak? 1 bölü N plus 1 yazsaq, 4N plus 3 olar. 4N plus 3. Ve buradan da yine koş dalan bir alametine göre yığılma radyusunu tapsaq, o da bize 1'i verecek tabii ki. Ve verilen sıra. X büyüktür, mənfi 1, küçüktür, deməli 1, küçüktür 1 intervalında yığılacak. Ve cəmi de SX ile işarelesek, cəmi de SX ile işarelesek ve hədbə həd diferensiallasa, hədbə həd diferensiallasa, S iştirik X'i ne alırıq? X kvadratı üstüne gelen X üstü 4, üstte gelen x üstü 6, üstte gelen vesaire, üstte gelen x üstü 4 n çıxaq 2, üstte gelen vesaire. Burada da demeli b birimiz, yani birinci hattımız x kvadratı, q'müz x kvadratı mı edilir? Yani x kvadratı edilir. CDG x üstü 6 görürsün. X üstü 6 yer bu. X üstü 6 X üstü 4 gelse 11, 10. Burada 10 eləyəcək. Aha. Şimdi burada onda x üstü 4 eləyəcək. Aha. Şimdi tabii ki bu şartlar olduğu için S'de beraber de nətər tapacağın? B 1 bölü 1 çıxaq Q düsturuna göre B 1'imiz X kvadratı 1 çıxaq X üstü 4. Deməli, axırıncı beraberin her tarafını da indi integrallasaq. Deməli, S X beraberdi integral S iştirik X D X beraberdi integral x kvadratı dx bölü 1 çıxaq x üstü 4. Ve bu integralda böyle bir çevirmeler yaparak deməli 2'de 1'i çıxardaq ortak vuru kimi karşıya ve deməli bunu da kvadratlar farkı kimi vuruqlara ayırıp tərcən parçalasaq. 1 çıxaq x kvadratı çıxaq 1 bölü 1 üstə gələk x kvadratı kimi parçalaya bilərik. D x. O da bərabərdir. 2'de 1 vuraq. İnteqral D x bölü 1 çıxaq x kvadratı. Çıxaq 2'de 1 vuraq integral dx bölü 1 üstü gelen x kvadratı. Bu düsturları hatırlayaq. İnteqral dx bölü 1 üstü gelen x kvadratın integral neye beraber idi? Deməli, arc tangens x'e. Arc tangens x'e. Ümumi düstur nətər idi? Dx bölü a kvadratı üstü gelen kvadratı. A kvadratı göre x kvadratı o da beraberdi. 1 bölü a vurak arc tangens x bölü a. Ve nihayet bu düsturu da hatırlayalım ki integral dx bölü demeli 1 çıxaq x kvadratı beraberdi. 1 bölü 2, yani 2'de 1 vuraq. Bu neye verecekti bize? 2'de 1 vuraq. 2'de 1 vuraq. Ln
modulda 1 üstə gələn x bölə 1 çıxaq x düsturdan. Lap ümumiyyə getsək, dx bölə a kvadratı çıxaq x kvadratı bərabərdir 1 bölə 2 a. Vuraq ln modulda a üstə gələn x bölə a çıxaq x. Bunda burada 4-də 1 olacaq. Yox, hələt yox. Aha. İndi yazaq nətəri? 4-də 1, çünki 2-də 1 vuraq 2-də 1, 2-də 1 buradan gələcək. 4-də 1 vuraq ln modulda 1 üstə gələk x bölək 1 çıxaq x. Çıxaq 2-də 1 vuraq arc tangens x. Və cavabımız nə olacaq? Cavab 2 nöqtə s x bərabərdir 4-də 1 vuraq 4-də 1 vuraq ln modulda 1 üstə gələk x bölək 1 çıxaq x çıxaq 2-də 1 arc tangens x. Aha, bu da oldu belə. İndi keçək növbəti suala. Silirəm lövhəni. Deməli, 11-ci sual. 11-ci sualda isə belə bir cəm verib. 1 üstə gələk 2x üstə gələk 3x kvadratı üstə gələk və s. üstə gələk n plus 1 vuraq x üstü n üstə gələk və s. Əvvəlcə yenə olduğu kimi a-n-i tapaq. N plus 1 və a n plus 1'i tapsa n plus 2 ve bu şartlar esasında dalan bir alamətindən istifadə edib limit n yaxınlaşır sonsuzluğa a n bölək a n plus 1 bərabərdir. Yine de buradan 1 alarak, yani yığılma radiusu 1 olacak. Deməli sıramız mənfi 1 dən böyük, birdən kiçik olan intervalda yığılır. Sıranın cəmini SX-dən işarə etsək və hər tərəfini diferensial inteqrallasaq. İnteqraldan istifadə etsək. İnteqral deməli SX DX o da bərabərdir. Nə alarıq? 1-in inteqralı x-dir. 2x-in inteqralı x kvadratıdır. 3x kvadratının inteqralı x kubudur. Üstə gələk və s. Üstə gələk x üstü n plus 1. Və burada b1'imiz x'dir. Q'müz isə yenə x'dir. Və həmin sonsuz həndəsən azalan həndəsəsinə tüsturuna görə s İnteqral təbii ki, integral SX DX bərabərdir. X bölək 1 çıxaq X düsturuna alarıq. X bölək 1 çıxaq X. Bu bərabərliyin hər tərəfini təzdən diferensiallasaq. İnteqral SX SX DX bərabərdir x bölək 1 çıxaq x-in törəməsi. O da bərabərdir x-in törəməsi vuraq 1 çıxaq x. Nisbətin törəməsini yazırıq da. U vuraq U bölək V-nin törəməsi burada yazım. U bölək V-nin törəməsi bərabərdir U-nun törəməsi vuraq V çıxaq U vuraq V'nin törəməsi bölək V'nin kvadratı. Belə idi də tuturumuz. Çıxaq X vuraq. 1 çıxaq X'in törəməsi bölək 1 çıxaq X'in kvadratı. Və buradan da sadələşdirsək 1 bölək 1 çıxaq X'in kvadratını almış olarıq. Yəni SX cəmimiz nəyə bərabər olacaq? 1 bölək
bir çıxaq x-in mürtəzə kvadratı. Və yığılım bu kvadratdır. Aha. Və modulda x kiçikdir bir şərti daxilində. Xatırladım ki, bu cəmi nə cür də tapa bilərik? Buna ikinci bir üsul deyək. İkinci üsul. Bu da olsun birinci üsul. Birinci üsul inteqrallama üsulu oldu. İndi ikinci üsul inteqrallama və diferensiallama. İkinci üsulda sx-ə yenə deyək 1 üstə gələk 2x üstə gələk 3x kvadratı üstə gələk və s. üstə gələk n plus 1 bıraq x üstü n. Və bunun hər tərəfini x-ə bıraq. X bıraq sx bərabərdir. X üstə gələk 2x kvadratı üstə gələk 3x kubu üstə gələk və s. üstə gələk n plus 1 bıraq x üstü n plus 1. Və tərəf-tərəfə çıxaq. Bunları tərəf-tərəfə çıxaq. Tərəf-tərəfə çıxsaq nə alırıq? S x çıxaq x bıraq s x bərabərdir. Tərəf-tərəfə çıxarkən birdən çıxarıq. 2x-dən x-i çıxarıq. Qalar x üstə gələk 3x kvadratın 2x kvadratını çıxarıq. Qalar x kvadratı. Məsələn, 4x kubundan 3x kubunu çıxsaq qalacaq x kubu. Üstə gələk və s. üstə gələk və nəhayət n plus 2 bıraq x üstü n plus 1-dən də n plus 1 və x üstü n plus 1 çıxsa burada da yenə x üstü n plus 1 qalacaq. O da bizə 1 bölək 1 çıxaq x üstünü verəcək sonsuz azalan həndəsə silsilə üstünü. Və burdan da sx-i çıxarsaq ortaq bura kimi mərcəcə xaricinə 1 çıxaq x bərabərdir 1 bölək 1 çıxaq x və burdan hər tərəfində 1 çıxaq x-ə bölsək sx-i yenidən almış olacaq ki 1 bölək 1 çıxaq x-in kvadratı. Bəzən belə yollar da olur ki inteqrallama və diferensiallama əlamətlərini istifadə etmədən də cəmləri tapmaq olur. O da, yenə deyirəm, bəzən. Hər zaman deyil. Deməli, cavabımız olacaq belə. Modulda x kiçikdir 1. Diqqətinizə görə təşəkkür edirəm.